Azərbaycan Milli Elmlər Akademiyasının riyasət heyətinin toplantısı keçirilir. Toplantıda riyasət heyətinin sədrinin, prezidentinin seçkiləri keçiriləcək. Toplantıda riyasət heyətinin üzvləri, o cümlədən bir qədər əvvəl prezident administrasiyasının rəhbəri vəzifəsindən azad edilmiş akademik Ramiz Mehdiyev, prezident administrasiyasının humanitar siyasət məsələləri şöbəsinin müdiri Fərəh Əliyevə iştirak edirlər. Qeyd edeyim ki, 85 yaşlı akademik Akif Əlizadə ərizə yazaraq Milli Elmlər Akademiyası prezidenti vəzifəsindən istifa verib və onun istifası qəbul olunub.